belə deyək də, əgər dövlət bir maraq göstərirsə, məşqçilərimiz var, orada burada biz demək təlim məşq toplantısı keçiririk. Yəni təcrübə varsa, niyə nəticə olmasın? Bəli. Köçləmə lazımdır. Sırf belə deyək də, bizim bokslarda çox problemə. Mən istəyirəm ki, niyə elə həminki Necat Hüseynov olsun, Ruslan Qədirov olsun, Kənan Babayev olsun, elə Murad Allahverdiyev olsun. Mən istəyirəm ki, bu gənc bokslular, təzə böyüklərə təzə keçən bokslular böyük nəticələr versin. Amma əsas çox şey hər şey olmasa da çox şey onlardan asılıdır. Yəni hər şey məşqdən asılı deyil. Olursa bizim idmançılar olsun. Yəni nəticə, dirçəliş bizim idmançılarda olsun, yerli idmançılarda olsun. Yəni bundan sonra artıq biz onların əməklərini kiçiltmək niyyətində deyilik. Təbii ki, hər bir Azərbaycanı təmsil edib, hər bir Azərbaycan bayrağı naminə orada vuruşub, birinciliyi əldə ediblər, gümüş medal əldə ediblər. Bunların əməklərini qiymətləndiririk. Amma yəni gələnlər artıq bundan kifayətlənsin. Mən razıyam, amma problem bilirsiniz nədir? Çox idmançılara aiddir, hamısı əlbəttə ki, yox, bir nəticə qazanan kimi, əvvəlki kimi əziyyət çəkmirlər məşqdə. Digər bokslar var ki, böyük atlardır, amma ki, əvvəlki kimi bilirsiniz necə, bir planka çatan kimi əvvəlki formanı nümayiş etdirə bilmirlər. Doğrudur. Mən istəyirəm ki, mən də istəyirəm ki, məsəl üçün bizim bokslar, bizim yerli bokslar böyük nəticələr versin. Amma ki, təəssüf ki, biz görürük ki, çox vaxtı biz istədiyimiz kimi nəticə verə bilmirik. Niyə də yox?